İyunun 15-də Azərbaycanın Şuşa şəhərində Cənubi Qafqazda sülh və sabitliyi uzun müddət möhkəmləndirməyə imkan verəcək bir hadisə baş verir. Kalibrın YouTube kanalında yayımlanan növbəti sürətində belə deyilir. Sürətdə bildirilir ki, Şuşada imzalanan sənədlər bütün sahələr üzrə iki ölkə arasındakı əlaqələrin genişlənməsi üçün yeni çərçivələr yaradır. Rəsmi Bakı və Ankaranın xarici təhlükə anında qarşılıqlı yardım barədə faktiki razılaşması isə hüquqi status alır. Hazırda Azərbaycanda rəsmi səfərdə olan Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Şuşa şəhəri barədə paylaşım edib. Azadlığına qovuşan Qarabağ, azadlığına qovuşan qədim şəhər Şuşa. Qardaş ölkənin dövlət başçısı bu sözləri özünün Twitter səhifəsində yazıb. Xatırladaq ki, bugün Türkiyə və Azərbaycan prezidentləri tərəfindən Şuşa bəyannaməsi imzalanıb. 44 günlük müharibə nəticəsində Qarabağ çox şükür sahiblərinə qayıtdı və erməni zülmündən, erməni işğalından azad edildi. Yeni Yavaskom'un haberine göre bu fikirleri Türkiye Prezidenti Recep Tayyip Erdoğan iyunun 15-də Şuşada mətbuata bəyanatında söyleyib. 15 iyun Milli Qurtuluş Günü münasibətilə ümumilli lider Heydər Əliyevin xatirəsinə ehtiramla anan Türkiye Prezidenti deyib. Qəhrəman Azərbaycan ordusunun Qarabağ zəfərinin sevincini qardaşım Cənab Əliyevlə birlikdə keçən il dekabrın 10-unda Bakıda birlikdə bölüşmüşdük. Bugün tamamilə başqa bir coşku, həyəcan var idi. 6 ay sonra qədim Şuşada onunla bir yerdə olmaqdan böyük məmnunluq duyuram. Verdiyimiz sözü çox şükür yerinə yetirdik. Görüşə çağırdığı izləyicisini döyən və bunu rentə alaraq YouTube kanalında paylaşan Zevs kimi tanınan YouTuber Ruslan Quliyev saxlanılıb. Yeni Avaz.com xəbər verir ki, Din Mətbuat Xidmətinin şöbə rəisi polis mayoru Elşad Hacıyev Qafqazinfoya açıqlamasında bildirib ki, Bakı şəhər sakini olan Ruslan Quliyev müəyyən edilərək saxlanılıb. Onun barəsində toplanmış materiallar Binəqədi rayon polis idarəsinə göndərilib. Məhkəmədə onun xırda xuliqanlıq əməli törətdiyi sübuta yetirilib. Məhkəmənin qərarı ilə Ruslan Quliyev 30 sutka inzibati qaydada həbs edilib. Qeyd edək ki, YouTuber Ruslan Quliyevin yarım milyondan çox izləyicisi olan YouTube kanalında mənlə nifrət edən izləyicimlə görüşdüm, dava düşdü başlıqlı video paylaşıb. Həmin videoda Zevs kimi tanınan Quliyev izləyicisi ilə görüşərək onunla söhbət edib, ondan nəyə görə xoşu gəlmədiyini soruşub. Daha sonra söhbət əsnasında Zevs masanın üzərində dəmir qabda olan enerji içkisini izləyicisinin başına çırpıb. Ruslan sonradan videonu öz kanalından silsə də görüntülər sosial şəbəkələrdə yayılıb və etirazla qarşılanıb. Ermənistanın müvəqqəti baş naziri Nikol Paşinyan və həyat yoldaşı Anna Hakyopyan və qızları Zəngəzura səfər edib. Yeni Yavaz.com Ermənistan mətbuatına istinadla xəbər verir ki, Zəngəzurun Sisyan rayonuna gələn Paşinyan və ailəsini 3000-ə yaxın təhlükəsizlik xidməti əməkdaşları müşahidə edir. Yayılan videolardan birində Anna Hakyopyan və qızı Məryəm Paşinyanın mühafizəçilərlə şəhər mərkəzində gəzdiyi görülür. Rusiyanın RIA Novosti İnformasiya Agentliyinin erməni muzlu döyüşçü ilə bağlı xəbəri qalmaqala səbəb olub. Yeni Avaz.com xəbər verir ki, baş redaktoru erməni əsilli Margarita Simonyan olan RIA Novosti İnformasiya Agentliyində Qarabağda döyüşən livanlı muzlu döyüşçüyə Bakıda hökm oxundu başlığı altında xəbər yayımlanıb. Ermənilər bu xəbərə görə sosial şəbəkələrdə Margarita Simonyanı sərt tənqid etməyə başlayıb. Onlar RIA Novosti'nin erməni baş redaktorunun Ermənistana qarşı təbliğat apardığını dilə gətiriblər. Belə ki, ermənilər Azərbaycanda həbs edilən Elcikcan Vigin Abraham haqqında RIA Novosti'nin Qarabağda döyüşən livanlı muzlu döyüşçü ifadəsini qəbul etmədiklərini bildiriblər. Qeyd edək ki, ermənilər 2-ci Qarabağ müharibəsində Ermənistan tərəfdən xarici muzlu döyüşçülərdən döyüşdüyünü inkar edirdilər. Ancaq bunun əksini sübut edən çox sayda faktlar var. Xatırladaq ki, bir neçə gün əvvəl Yasamal rayon məhkəməsində Qarabağda döyüşən livanlı muzlu terrorçu Elcikcan Vigin Abrahamın cinayət işi üzrə məhkəmə iclası keçirilib. Məhkəmənin hökmü ilə Elcikcan Vigin Abraham 20 il müddətinə azadlıqdan məhrum edilib. Hökmə əsasən o cəzasının ilk 5 ilini həbsxanada, digər hissəni isə ciddi rejimli cəza çəkmə müəssisəsində çəkəcək. Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyevin imzaladığı sərəncama əsasən Rövşən Mürvətoğlu Rüstəmov Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Rəşad Nəbiyevə yeni müavin təyin edilib. Yeni Avaz.com xəbər verir ki, Rüstəmov Rövşən Mürvətoğlu 6 oktyabr 1980-ci il İmişli rayonunun Cəfərli kəndində anadan olub. 1995-ci ildə Cəfərli kənd orta məktəbində 9-cu sinfi bitirdikdən sonra orta təhsilin Bakı şəhəri bir saylı fizika, riyaziyyat və informatika təmayülü liseydə başa vurub. 1997-ci ildə Azərbaycan Respublikasının prezidenti yanında Dövlət İdarəçilik Akademiyasının İnzibati İdarəetmə Fakültəsinə daxil olub.
2001-ci ildə akademiyanı fərqlənmə diplomu ilə bitirib və eyni ildə həmin akademiyanın inzibati idarəetmə fakültəsinin magistraturasına daxil olub. 2003-cü ildə akademiyanı fərqlənmə diplomu ilə bitirərək magistr elmi dərəcəsi alıb. Bundan sonra təhsilini davam etdirərək 2005-ci ildə Azərbaycan Respublikası Elmi Tədqiqat Kənd Təsərrüfatının İqtisadiyyatı və Təşkili İnstitutunun aspiranturasına daxil olub. 29 noyabr 2007-ci ildə isə aqrar sahənin davamlı inkişafının tənzimlənməsi mexanizminin təkmilləşdirilməsi istiqamətləri mövzusunda dissertasiya işi müdafiə edərək iqtisadiyyat üzrə fəlsəfə doktoru elmi dərəcəsi alıb. Hal-hazırda davamlı inkişafın aktual problemləri və tənzimlənməsi istiqamətləri mövzusunda monoqrafiya üzərində çalışır. Rüstəmov əmək fəaliyyətinə 2002-ci ildə jurnalist kimi başlayıb və 2004-cü ilə qədər bir sıra aparıcı mətbu orqanlarda iqtisadiyyat sahəsi üzrə analitik məqalələrin yazılması və təhlillərin aparılması ilə məşğul olub. 2004-cü ilin iyul ayından əmək fəaliyyətini Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinin Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətində davam etdirmiş və burada iqtisadçı şöbə müdürünün müavini, şöbə müdürü vəzifələrində çalışıb. Azərpoçt MMC-də çalışdığı 8 ilə qədər müddət ərzində bir sıra digər funksiyaların icrasına da yaxından cəlb olunub. Eləcə də 2005-2010-cu illərdə Azərbaycan Respublikası ilə Beynəlxalq İnkişaf Assosiasiyası arasında imzalanmış inkişaf krediti haqqında sazişin əsas icraçılarından biri bu saziş çərçivəsində avtomatlaşdırılmış korporativ informasiya sistemi layihəsinin texniki direktoru, 5-dən artıq işçi qrupun rəhbəri olub. 2012-ci ilin 14 fevral tarixindən Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinin Azərkosmos ASC-də korporativ idarəetmə üzrə baş mütəxəssis vəzifəsinə təyin olunub. 2012-2014-cü illərdə Azərkosmos ASC-də korporativ idarəetmə üzrə müşavir vəzifəsində işləyib. 2014-cü ildə təhsilin biznesin davamlılığı institutunda davam etdirərək biznesin davamlılığının planlaşdırılması proqramını bitirib. 2014-cü ildən etibarən biznesin davamlılığı institutunun həqiqi üzvüdür. Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə tərəqqi medalı ilə təltif edilib. 2018-ci ildə Azərbaycan Respublikası Prezidentinin 2018-ci il 4 iyun tarixli sərəncamı ilə Azərkosmos ASC-nin sədr müavini təyin edilib. Ailəlidir, bir övladı var.